Fövqəladə Hallar Nazirliyi Ağdamın işğaldan azad olan ərazilərində aparılan mina təmizləmə işləri ilə tanışlıq məqsədi ilə media tur təşkil edib. Kütləvi informasiya vasitələrinin nümayəndələri rayonun Suma və Nəmirli kəndlərinin ərazisində Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin mina əleyhinə xüsusi təyinatlı hərbi hissəsinin həmin ərazidə apardığı mina təmizləmə əməliyyatı ilə tanış olublar. Vətən müharibəsi bitdikdən sonra ərazilərin minalardan və partlamamış hərbi sursatlardan, o cümlədən müharibənin partlamamış qalıqlarından təmizlənməsi əməliyyatlarına müvafiq qurumların əməkdaşları ilə yanaşı, Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xüsusi təyinatlı hərbi hissəsi də cəlb olunub. Əməliyyatlar təyin olunmuş istiqamətlər üzrə kənd və qəsəbələrdə, eləcə də içməli su hövzələrinin kənar ərazilərində su kanalları boyunca aparılır. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin mina əleyhinə xüsusi təyinatlı hərbi hissəsi işğaldan azad olunmuş ərazilərdə ərazilərin minalardan, partlamamış hərbi sursatlardan, habelə müharibənin partlayıcı qalıqlardan təmizlənməsi tapşırıqlarını sürətlə davam etdirir. Ərazilər minalıdır, ərazilərdə partlamamış hərbi sursatlar var və bu riski, təhlükəni daha da artırır. Ərazidə işləyən şəxsi heyətimiz, xidmət aparan şəxsi heyətimiz beynəlxalq kurslarda iştirak edərək akreditasiyadan keçmişlər. Bu işlərdə bizə mina axtaran itlər də köməklik göstərir. Həmin mina axtaran itlər xüsusi təlimlərdən keçmişlər. Prosesə istehkamçılarla bərabər xüsusi təlim keçmiş itlər də qoşulub. Ərazilərin mina və partlamamış hərbi sursatlarla çirklənmə miqyası həddindən artıq geniş olduğu üçün mina axtaran itlərdən istifadə olunur. Bu itlər çox sayda minaları və partlayıcı maddələri aşkarlama qabiliyyətinə malikdir. Hazırda mina təmizləmə prosesi tam gücü ilə davam etdirilir. Emin Babayev, Fəzali Səfərov, Aygün Carçeyeva, APTV.